Yani təbii ki, indiki sütaz elədir ki, biz Qarabağı azad etmək istəyiriksə, mütləq Rusiya ilə bu və başqa şeydə münasibətlərimiz korlanmalıdır. Avqustun 6-sında Azərbaycan Demokrat Partiyasının qərargahında siyasi partiya rəhbərlərinin görüşü keçirilib, görüş mətbuat nümayəndələrinə qapalı olub. Partiya rəhbərləri sonunda bəyanat imzalayıb. Bəyanatda qeyd olunur ki, Ermənistan-Azərbaycan sərhədində baş verən təxribatdan sonra Türkiyənin Azərbaycanla birgə hərbi təlimlər dəstəklənir və bu təlimlər davamlı olmalıdır. Briefing zamanı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu kanalın üçün sualını cavablandırıb. Fikirlər var ki, Türkiyə Azərbaycanda hərbi bazalarını yaradarsa, Türkiyə-Rusiya münasibətlərinə xələl gələ bilər. Millət vəkillərindən biri də bununla bağlı artıq açıqlama verdi. Zaten Türkiyə-Azərbaycan münasibətlərini bir kənara qoyaraq, Ukrayna məsələsində Rusiya-Türkiyə münasibətlərinin pozulmasını belə Türkiyə nəzər alaraq, Kırım məsələsində Ukraynanın yanındadır. Eləcə də son vaxtlar Türkiyə Ukraynaya çoxlu silah veribdir. Eləcə də bilirsiniz, Türkiyə ilə Ukrayna an təyyarəsinin istehsalı ilə bağlı razılıq əldə ediblər. Eləcə də Ukrayna mətbuatında, Ukrayna cəmiyyətində Türkiyənin Ukraynada hərbi bazaların yaradılması ilə bağlı ideyalar səslənir. Eləcə də Ukraynada Dağlıq Qarabağ məsələsində Azərbaycanlılar tərəfindən döyüşmək üçün könüllülərdən ibarət səfərbərlik edir. Eləcə də Ukrayna mətbuatında açıq-açığına bir mənalı şəkildə Azərbaycanın haqlı mövqeyi müdafiə olunur. Yəni, təbii ki, indiki sütaz elədir ki, biz Qarabağı azad etmək istəyiriksə, mütləq Rusiya ilə bu və başqa şəkildə münasibətlərimiz korlanmalıdır. Kim ki düşünür ki, Rusiya ilə münasibətləri korlanmadan Qarabağı azad etmək mümkündür, görünür o, Dağlıq Qarabağ problemi mahiyyətindən xəbəri yoxdur. AK Partiya Başkanı Tuğal Abbaslı isə bildirib ki, cəmiyyətdə Türkiyənin Azərbaycanda hərbi bazalarının yaradılması ilə bağlı tələblər irəli sürülür. O qeyd edib ki, Türkiyənin Azərbaycanda hərbi bazalarının yaradılması vacibdir. Görüşdə belə deyək də, siyasi partiyaların toplantısı idi. Yəni, bu dönəm-dönəm belə toplantıların keçirilməsi təbiidir və biz çalışırıq müxalifət partiyaları olaraq dönəm-dönəm belə toplantılar keçirək. Görüşdə müzakirə bugünkü ictimai-siyasi vəziyyət, ölkədəki ictimai-siyasi vəziyyət və Türkiyə-Azərbaycan münasibətlərinin, yəni son dönəmlər, bu Qarabağda baş verən hadisələr fonunda Türkiyə-Azərbaycan hərbi-siyasi münasibətlərinin dəyərləndirilməsi idi. Bununla bağlı iki bəyanat qəbul olundu. Biri Türkiyə və Azərbaycan hərbi münasibətlərinin formalaşdırılması barədə. İkincisi isə Azərbaycanda daxilindəki hazırki siyasi situasiya və bu situasiyanın Qarabağa ola biləcək təsirlərlə bağlı. Hər ikisində bağlı bəyanat qəbul olundu və yəqin ki, mətbuata yayılacaq bu bəyanatlar. Ümumiyyətlə, Türkiyə ordusunun Azərbaycana hərbi bazaları yaradılmalıdır mı? Yaradılarsa, bu Azərbaycan-Rusiya münasibətlərinə hər hansı bir təsir olacaq mı? Olarsa, Azərbaycan tərəfi nə etməlidir? Mən düşünürəm ki, bu məsələ çox aktual məsələdir və artıq uzun müddətdir ki, ictimaiyyət tərəfindən, istərsə də siyasi qüvvələr tərəfindən Türkiyənin Azərbaycanda hərbi bazalarının yaradılması istiqamətində tələblər var. Və mən düşünürəm ki, bunun zamanı yetişib. Yəni, çünki biz nə NATO-nun üzvüyük, nə də kollektiv təhlükəsizlik təşkilatının üzvüyük. O zaman biz qardaş dövlət olan Türkiyənin hərbi bazalarının Azərbaycanda yerləşdirilməsindən, həm də bir mənada Azərbaycan dövlətçiliyinin təhlükəsizliyinə bir növü təminat qazanmış olarıq. Mən düşünürəm ki, Rusiya ilə Azərbaycanın münasibətlərinin necə olmasından nasıl olmayaraq bu məsələ artıq o səhərliyini tapmalıdır müsbət istiqamətdə. Yəni, Rusiya özü bilər bu məsələdən sonra nə münasibət bəsdir, biz ondan çəkinməməliyik.